bu televizorda danışırlar ki, qocalara hörmət, anaları bayra atmın. Mən bayırdıyam. Nətər bu mənim bir hüququm yoxdur. Şamaxı rayon sakini Elmira Hüseynova deyir ki, oğlu həyat yoldaşından ayrıldıqdan sonra məhkəməyə müraciət edərək ona məxsus olan torpaqda tikilmiş sənədsiz evdən pay tələb edib. Şikayətçinin sözlərinə görə Şamaxı rayonunun hakimi Natiq İsmayılov rüşvət qarşılığında gəlinin iddiasını təmin edib və sənədsiz evi 30 min manat dəyərində qiymətləndirərək gəlinə 15 min manat pul verilməsi ilə bağlı qərar qəbul edib. Elmira Hüseynova bu qərarı qanunsuz hesab edir və bu məsələnin araşdırılmasını xahiş edir. Mənim adım Hüseynova Elmira Hüseyn qızıdır. Mənim torpağım var, torpağımda ev tikmişəm. İndi gəlin deyir ki, evi mənim dədəm anam tikib. 2 ildir oğlumu da, məni də evdən çıxardı. Qalmış o qızın evində, nə bilim, orada, burada küçələrdə. Kirələrdə, oğlum Bakıda kirədə olur. Mən də qızımın yanına sığınmışam. İndi mən bunu kimə deyim, məhkəmə də kəsib ki, evin sənədi yoxdur. Sənədsiz evi 2 yerə bölüb, 30 min qiymət qoyublar, 15 min mən ödəməliyəm gəlinə. Mənim də o dərəcədə pulum yoxdur, mən pensioner adamam. Oğlum da 400 manat maaş alır, 360 manat aliment verir. Oğlumu da mən saxlayıram, nətər ola bilər. Məhkəmə bunu nə tər kəsə bilər, alimenti 360 manat, 400 manata 360 manat aliment kəsir. Həyat yoldaşı oğlumdan ayrılıb ki, sosial alacaq. Gəl alladıq, gəl sosial alaq, boşanaq sosial alaq. Bu da gedib, bu da rüsiyyətdə idi, 1 il idi rüsiyyətdə. Bu rüsiyyətdə olanda verin məhkəməyə boşanaq. Bu gələndən sonra da bunu alladıq, sosial adıyla aparıb qol çəkdirib. Mənim heç xəbərim olmuyor. Mən bir donda ayılmışam ki, oğlumun 5 aylıq yanında yiyib yatıb, 5 ayda alimenti yığılıb qalıb. Nətər ola bilər bu? 28 min nə qədədir? 29 min. Hərəsinə 15 min puldur. 15 min puldur. Ev kimin adınadır? Ev heç kimin. Torpaq kimin adınadır? Mənim. Neçəncə ildə almışsınız torpağı? Mən almamışam. O rəhmətli oğlum rəhmətə gedib, onun torpağı olub. Mən də 18-ci ildə o torpağı keçirmişəm adıma. 20-ci ildə gəlin məni alladıb. Sosial adı ilə torpağı keçirdirib oğlumun adına. Sosial alacaq, torpağı olmayana vermirlər. Demişəm, nəvələrim də qoy alsın, yesin. Demə, bunun planı, torpaq mənim olub, bağışlamışam oğluma. İndi bunların məsələsi belə olandan sonra gedib oğlumdan torpaq almışam ki, o mənim oğlumun torpağıdır, ölə boyun yiyəsi. Mənim bala torpağımı ver, belə satıram, özümə nəsə eləyəcəm, xeyratlıq eləyəcəm, nə eləyəcəm, özüm bilirəm. Evi də, indi də gəlin deyir ki, evi dədəm biçim. Mənim torpağımda nə tər gəlin ev tikə bilər? Nədir? Bank götürmüşəm, 4 dənə bankdan 8 min, 9 min pul götürmüşəm. Həmin evə qoymuşam. İndi mənim hakim deyir ki, sənin o pulların ora getməyib. Sən bu pulları bilmirəm, nə eləmişəm. Nə eləmişəm? İndi Ali Məhkəməyə müraciət eləyəcəm. Prezidentə bir teleqram vurmuşam. Birini də indi gedib vururam. Baxmırlar mənim işimə. Mən küçələrdə qalasıyam. Mən öyle 73 yaşım var mənim. Mən indi bundan sonra ev tikən vaxtımdır. Pensiya ver, bank pul vermir ki, gedim götürüm cəhənnəmə pensiyamı ödəsin, bir dənə damğa tikib. 2 ildir mən o evə girə bilmirəm ki, bir dənə burdan, torpaqdan, burdan adam aparım, mən öyrə sənədləşdirim. Adıma sənədləşdirim, yenə sataq, gəlinə də hörmət eləyim, məsəl üçün, oğul mənə də qalsın, 3 yerə bölünsün. Yoxsa sən 15 min, 15 min, bəs mən haradayam, mən harada qalmalıyam. Sonda onu da qeyd edək ki, kanal 13 olaraq səsləndirilən fikirlərə görə məsuliyyət daşımırıq və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.